Azərbaycan dilində xəbərlər proqramı Muammerin 11.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübarovada. NATO baş katibinin köməkçisinin müavini, Alyansın baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya üzrə xüsusi nümayəndəsi Xavier Kolomina Gürcüstan parlamentində görüşlər keçirir. Deputatların bir hissəsi və parlamentin sədri ilə artıq qapalı görüş keçirilib. Hazırda Kolomina Müdafiə və Təhlükəsizlik Komitəsinə görüşlər keçirir. NATO-nun açıq qapı siyasəti Alyansa üzv olmaq istəyən ölkələr üçün açıq qapı olmalıdır. Kənar qüvvə prosesi veto qoya bilməməlidir, bunu bacarmamalıdır. Bu barədə Dövlət Departamentinin sözcüsü Ned Price bildirib. O, Gürcüstanın Şimali Atlantik Alyansa inteqrasiya perspektivləri ilə bağlı jurnalistin sualını cavablandırıb. Ned Price-ın da qeyd etdiyi üzrə namizəd ölkə konkret tələblərə cavab verməlidir və üzvlük qərarı isə Alyans tərəfinə verilir. Gürcüstan artıq NATO-nun mühüm tərəfdaşıdır. Birləşmiş Ştatlar Gürcüstanla onun istək və ambisiyaları ilə əlaqədar tərəfdaşlığı davam etdirəcək deyə ABŞ Dövlət Departamentinin mətbuat katibi bildirib. ABŞ Rusiyadan gələcək təhlükələrə qarşı Gürcüstan müdafiəsini gücləndirmək üçün ölkəyə 35 milyon dollar ayıracaq. Dövlət Departamenti nümayəndəsi Amerikanın səsinə verdiyi eksklüziv yazılı şərhində bildirib ki, 713 milyon dollar həcmində xarici hərbi maliyyələşmənin 322 milyon dolları Ukrayna müdafiə qabiliyyətinin gücləndirilməsinə xərclənəcək. Qalan hissəsi isə Balkan, Mərkəzi və Şərqi Avropa ölkələri arasında bölünəcək. Amerikan səsinin məlumatına görə onlar arasında Gürcüstan da var. Ukrayna mətbuatının məlumatına görə ölkənin silahlı qüvvələr Nikolayev rayonunda 3 yaşayış məntəqəsinə, Şirokoya, Novopetrovka və Lyubinoya nəzarəti bərpa ediblər. Həmçinin Xerson vilayətində rus qoşullarını irəliləməyə çalışdığı, lakin xeyli itki verərək geri çəkildiyinə dair məlumat yayılır. Ukrayna mətbuatının məlumatına görə Rusiya qüvvələri Odessa vilayətinə strateji əhəmiyyətli dəmir yolu və avtomobil körpüsünə raket zərbəsi endiriblər. Raket hücumu nəticəsində dəmir yol işçiləri xəsarət almayıblar. Rusiya prezidenti Vladimir Putin Mariupoldakı Azovstal zavodundan vətəndaşların təxliyəsi prosesinə BMT və Beynəlxalq Qızıl Xaç Komitəsinin iştirakına əslində razılıq verib. Bu barədə məlumatı CNN BMT-nin yaydığı bəyanata istinadən yayır. Rusiya prezidenti Vladimir Putin və BMT-nin baş katibi Antonio Guterres Moskvada görüşüblər. Ukrayna Silahlı Qüvvələrinin baş qərargahının məlumatına görə tanınmamış Dnestr yanı bölgəsində Rusiya ordusunun əməliyyat qrupları tam döyüş hazırlığı vəziyyətinə gətirilib. Ukrayna Prezident ofisində bugün bildiriblər ki, Rusiya Dnestr yanında sabitliyi pozmaq istəyir. Moldova Prezidentinin sərəncamı ilə Dnestr yanı bölgədə baş verən hadisələr səbəbilə ölkə ərazisində və sərhədlərində təhlükəsizlik tədbirləri gücləndiriləcək. Lilo partiyası sosial şəbəkədə yayılmış gizli səs yazıları ilə bağlı Gürcüstanın baş naziri interpellasiya formatını parlamentə çağırır. Parlament fraksiyasının bugün müvafiq prosedura başlayacağı gözlənilir. Müxalifətdən bildirilir ki, Rəqli Qarabaşvili sanksiyalı rejimi ilə əlaqədar hakimiyyəti mövqeyi və yayılan səs yazıları ilə bağlı bütün sualları cavab verməyə məcburdur. Müxalifətin biri səs həmçinin istintaq başladılmasını zəruri hesab edir. Hakim komandanın üzvlərinin qiymətləndirməsinə görə isə müxalifət süni şəkildə skandal yaradır. Beynəlxalq Şəffaflıq Gürcüstan Təşkilatı Bizina İvanşvilinin Rusiyadakı biznes əlaqələri ilə bağlı növbəti araşdırmasını dərc edir. Hesabata əsasən İvanşvil hələdə offshore şirkətlər vasitəsilə ən azı bir şirkətə sahibdir. 2018-19-cu illərdə isə Rusiyada ona yaxın şirkətin sahibi olub. Qeyri hökumət təşkilatına bildirirlər ki, Rusiyada fəaliyyət göstərən və Bizina İvanşvili ilə əlaqəsi olan şirkətlər Gürcüstanda da fəaliyyət göstərirlər. Penitensiyar xidməti məlumatına görə Mikhail Saakashvilinin mümkün zəhərlənməsi ilə bağlı böhtan xarakterli məlumatlar yayılır ki, bu da penitensiyar xidmətin əməkdaşlarının nüfuzdan salınmasına xidmət edir. Mikhail Saakashvili müəssisənin ərazisində yerləşən mağazadan idarənin nizamnaması ilə qadağan olunmayan bütün ərzaq məhsullarını ala bilər deyə bəyanatda deyilir. Onların sözlərinə görə Mikhail Saakashvili sadəcə bir gün əmanət almayıb.
Gürcüstanın Baş Prokurorluğu Maliyyə Nazirliyinin istintak xidməti ilə birgə apardığı kompleks istintak nəticəsində dələduzluq yolu ilə külli miqdarda vəsaitin mənimsənilməsi faktı ilə əlaqədar bir nəfərə qarşı cinayət təqibi başladı. Həyata keçirilmiş istintak nəticəsində məlum olub ki, cinayətkar qruplaşmanın üzvləri Facebook sosial şəbəkəsində saxta səhifə yaradaraq potensial zərər çəkmişləri aldatmaq məqsədi ilə güya Avropada akreditə olunmuş bank qurumları tərəfindən 5000-dən 1 milyon avroya dək güzəşli kreditlər verilməsi barədə məlumat yerləşdirə bilər. Cinayətdə iştirak edən şəxslərin göstərişi əsasına güzəşli kredit almaq istəyən Gürcüstan vətəndaşlarının vəsaiti, kredit müraciətinin qeydiyyatı, kredit sığortası və digər uydurulmuş məqsədlər üçün dələduzluq yolu ilə cinayətkarların həm Gürcüstan daxilində, həm də xaricdəki bank hesablardan köçürülürmüş cinayət cəza olaraq 6 ildən 9 ilə dək azadlıqdan məhrum edilməyi nəzərdə tutur. Bu sezon 5.00 üçün çatdıracağımız son xəbər idi. Sizdən 18.00-a kimi sağolaşıram. Sağ olun, salamat qalın.